artıq aprel ayı sona çatır. Azərbaycan ordusunun qələbə sevincinə sevinən Azərbaycan xalqı bu ilə yüksək əhval ruhu ilə may ayına qədəm qoyacaq. Bizlər təbiətin yaşılığından, gül çiçəklərin ətrindən, xarı bülbülün azad nəfəs almasından zövq alarkən, əskərlərimiz Murovda may ayını qarla qarşılayır. Allah köməyiniz olsun, Azərbaycan əskəri. Aprel ayının 29-u belə bir gözəl qar. Yer ağardı. Dəl də sevindik, qarın yağmağına.